Gəncədə huşsuz vəziyyətdə olan gənci xəstəxanaya gətirən şəxslər onun öldüyünü biləndə qaçdılar. Gəncə şəhər sakini 28 yaşlı Teymurov Tural Şakiroğlu ona məxsus olan minik avtomobilində huşsuz vəziyyətdə yoldaşları tərəfindən təcili tibbi yardım xəstəxanasına gətirilib. Tural Teymurov Gəncə təcili tibbi yardım xəstəxanasının reanimasiya şöbəsinin həkimi tərəfindən müayinə edilib. Həkim xəstəyə baxdıqda gəncin öldüyünü bildirib. Bu zaman gənci gətirən naməlum şəxslər hadisə yerindən qaçıblar. Hüquq mühafizə orqanlarının əməkdaşları hadisə üzrə araşdırmalara başlayıblar. Bakıda qadın sevgilisini şantaj edərək ondan kondisioner və pul tələb edib. Hadisə Səbail rayonunda baş verib. 44 yaşlı paytaxt sakini şərti adı Xalid Məmmədov şikayət ərizəsi ilə Səbail rayon polis idarəsinə müraciət edib. Ərizəyə görə keçmiş sevgilisi onu intim WhatsApp yazışmalarını həyat yoldaşına göstərəcəyi ilə hədələyib. Susması müqabilində ondan 5000 manat pul və kondisioner tələb edib. Nakam sevgi qurbanı isə keçmiş məşuqəsinin bu tələblərini yerinə yetirib. Ancaq sonra peşman olaraq polisə müraciət etməyi qərarı alıb.